Salam əzizlərim, kanala xoş gəlmisiniz. Videoları bəyənirsənsə like edərək, abunə olmağı unutmayın. Və bu gün nəhayət Xərçəng bürcündən olan insanlarda kasım 2020, yəni noyabr 2020-də sizlərin həyatınızda genel olaraq nələr baş verəcəyi bir yorum edəcəyəm, əziz Xərçənglər. Sevinin, elə mən də sevinirəm. <laughs> və çünki özüm haqqında bu yorumlardan yorumlara bilə bilərəm. Və 5 dəstə var önümüzdə. 5 dəstdən istifadə edəcəyəm hər birindən. Ümid edirəm ki, çox maraqlı olacaq. Videonu bəyənirsənsə mütləq like edin, abunə olun. Bununla da yeni videolardan xəbərdar olmuş olursunuz. Həmçində kanala və mənə dəstək olmuş olursunuz. Və indi isə başlayaq. İlk olaraq Lenormanddan istifadə edəcəyik. Çox sevdiyim kartlardan biridir. Görək, ümumən olaraq kasım, yəni noyabr 2020, Xərçəng bürcündən, yəni yengəçlər üçün necə keçəcək? Xərçəng bürcündən olan insanların yaddaşında necə qalacaq? Diqqət elədirsə bu kart atıldı həmən ortalığa. Travma və ə, xoş olmayan bir hadisə heç istəməzdim bu kart gəlsin amma tük dilində travmanı, yəni nəsə bir zərbə, nəsə ə, xoş olmayan bir hadisə, bad accident. Bax belə, a bad accident. Ə, belə bir travma, amma heç istəməzdim bu kart gəlsin, amma bu ay xaçənlər üçün bucür yadda qalacaq. Ə, baxaq davamında. Yaxşı, bəs yenə bir kart çəkək. Görək bəs bu travmayla ay yadda qalacaq, amma sonrasında necə olacaq? Yəni üzünüz güləcəkmi? Bu travmanı undacaqsınızmı, yaxud da bu travma hər nədirsə həllin yolu varmı? A, var. Var, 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 həllin yolu var həll yolu var və bu travma, e, yəni ki bu zərbə, bu xoş olmayan hadisə sizin sevgi həyatınızla bağlı bir şey idi, ya da dostluq, bir sözləndə ilişkilər və münasibətlərlə bağlı. E, yoldaşlıq, ilişki, münasibətdir. Bir güvənəcəyiniz, e, ürəyinizi açacağınız, yaxud da ürəyinizə salacağınız bir insanla bağlı bir hadisədir, nədirsə. A, amma həqiqətən həll yolu var, e, çözüləcək, qaranlıq qalan məsələlər həllini tapacaq. E, ümid edirəm ki, bütün xərçənglərdə belə olar, e, belə olar. Yəni ümid edirəm. Mən qarışıq, pozitiv pitər, inşallah deyək. Və indi isə keçək növbəti kartımıza. Görək növbəti kartımız bizə nə deyir sizin karyera həyatınız sizə gəlirləriniz, əsas xərclərlər, karyeranız və gəlirləriniz. Bir kart seçin. Karyera və gəlirlər. Karyera və gəlirlərdə Xərçəng bürcündən olan insanlar dəyişmə ehtiyacı duyur. Çox sıxılır, çox gərgindir, yerlərində dura bilmirlər sanki mühit olduqları mühit əl qollarını bağlayır, sanki ünsiyyətdə olduqları insanlar, ətrafında olduqları ə, olan əsıraflardakı o insanlar xəçəngən bütün ruhunu, enerjisini öldürür və ürəyi sıxılır, can atır, ayrılım, gedim, bitirin, bura ilə vidalaşım, yeni başlanğıçlar edim. Və bir çox xəçəngənlər bu qərarı alacaq ə əşərikiniz, ortağınız varsa, ya da bilmirəm, özünüzü aslı hiss etdiyiniz birisi varsa, ya da işlərinizə mane olan, hər gün belə ə, sizi işinizdən qoyan, geriləmənizə səbəb olan, xəçəngin ən çox ehtiyacı olan nədir? Motivasiya, pozitiv insan və pozitiv enerji. Bu enerjini sizdə öldürən şəhdəil o insan işinizin içində olsun. Şəhdəillişinizlə bağlı olsun, həyatınıza aid birisi ola bilər, amma bütün ruhunuz enerjəniz öldürən birisidir hətta kimisə. Və ə, rahatlayacaqsınız. Rahatlayacaqsınız. Bunu deyim. Xəçən bir qərar verəcək. Ə, mənim beynimi yoğuran, enerjimi öldürən bu insandan uzaqlaşmam gərəkdir deyəcək və ə, bir qərar verəcək ə, öz rahatlığı üçün bu insandan uzaqlaşacaq, ortağınız varsa ortaxtdır, yaxud da ola bilər, əksərən xəçənlə işindən də uzaqlaşa bilər. Baxın, onlar çox kəskin artıq bezimiş, nə olur olsun, sonucu vecinə deyil deyən görürəm və uzaqlaşmaq istəyir. İnşallah, xeyirli olsun alacağınız qərarlar. Yer dəyişmək, yaşadığınız yerdən getmək, və yaxud ilişkilərlə bağlı da ola bilər. Bəlkə də bu insan ə, ailənizdən biridir ya da sevdiyiniz insandır yanınızdakı. İnsandır qarşınıza kəsir. Amma hər kimdirsə bilmirəm sizə mane olan Yor, yoran, işinizdən sizi qoyan, gərrləmənizə səbəb olan bu insan daha çox ilişki kimi deyil də daha çox işə mane olan birisi kimi hiss edirəm. İşə mane olan, işlərinizə qarışan, belə sizi nə isə öyrətməyə çalışan, sizi sözün əsl mənasından basqısında tutmağa çalışan biri kimi, amma bunu həddini bildirəcəksiniz, bunu deyim. Həddini bildirəcəksiniz bu insana və bir rahatlama olacaq sizdə. Üzünə deyə bilmədiyiniz sözləri deyəcəksiniz, rahat deyə əcəcsiniz. Yerini bildirəcəksiniz ona o hər kimdirsə. Və baxaq Xərçən bürcündən olanların sevgi həyatı. Sevgi həyatı. Əziz Xərçənkilər. Sevgi həyatı. Xərçənkilər. Kartlar sanki hamısı sözdəşi mə, hiss edirsiniz, mən də hiss edirəm. Ah, hiss edirəm hamsə sözləşib. Xəçəngi kədərlidir görürəm kasımında. Xəçəng hədəfləri var, məqsədləri var. Ə, kədərlidir. Niyə kədərlidir? Çünki yanımdakı insan ziddimdir deyirsiniz. Yanımdakı insan məni heç anlamır. Ondan ə, ondan yetəli qədər sevgi görmürəm. Yəni səbəb sevmədiyinə dair şübhələrin var deyirsiniz. Bu şübhələri yorub artıq siz evə ona görə bir sakit, içinə qapanış dövrünə seçirsiniz. Ümumiyyətlə Xərçəngi yanındakı qane etmir. Bu yetərli deyil Xərçəng üçün. Və bir güvən problemi var. Güvənə bilmirsiniz artıq bu insana. Tamam istəyirsiniz, sevirsiniz amma sizi xeyal qırıqlığına uğradır bu insan kasımda. Baxaq o görəy ardında tamam jest edəcəm sizlər üçün. Nə yaşayırsınız? A, pozitiv, pozitiv. <laughs> bu karta mənim <atmağım> gəldi. <laughs> Nəhayət pozitiv. <laughs> amma xoş bir şey xəbər baş verir ardından. Yaşayacağınız bu a, demək, ilişki ilə bağlı bir xeyal qırıqlığı olur ə ilişki münasibətdə olduğunuz platonik də ola bilər, hələ kimdirsə bilmirəm, bir xəyal qırıqlığı olur və siz artıq ə, mücadilə etməyi buraxırsınız. Yəni həqiqətən buraxırsınız və içinizə çəkilirsiniz. Ə, bu insan mənim çox ziddim də acaba mən ziddim olduğu üçün bunlara yaşayıram deyirsiniz. Yəni mənimlə bir düşünsə və bir hiss etsəydi bunlara yaşatmazdınız deyirsiniz, amma ardından nə var? Çox pozitiv, çox xoş bir şeylər baş verir. Çox xoş, inanılmaz xoş xəbərlər alırsınız. Baxaq görək, xərçəng sonra nə olur? A, xərçəngi rahatlama dövrünə keçir. Bəzi xərçəngləri əm, köçmək, harasa getmək, harasa köçmək, harasa getmək, əm, o insanla bir yerdə olmaq, nəhayət o insana qoşulmaq, hüzur içində olmaq gözlənir huzur içində olmaq gözlənir. Bəziləri isə ə, yəni burda konkret bilirsiz bu kart artıq Hüzura rahata qovuşmaq deməkdir şərt deyil ki, yanınızdakı insan yaxud sizi üzən, sizə bu gözyaşını verən insandır bu insan. No, şərt deyil olsun. Sadəcə bu üzücü hadisə nədirsə bunu yaşadıqdan sonra ardından xoş və göznəlmaz bir şeylər baş verir həyatınızda və bir rahatlama dövrünə girirsiniz. Biləsiniz gəlib sizi götürüb aparar ya da siz onun birisinə gedirsiniz və bu birliktəlik sizin həyatınıza bir rahatlıq gətirəcəyi. Biz sizinin gözəl şeylər yaşadır bu insan sizə hələ kimdirsə ya da sizi aparmağa gələn bir insan. Baxın, baxın kartınız nə deyir? Nəhayət arzuladığın insan, nəhayət arzuladığın münasibət, nəhayət arzuladığın tavr mı deyək, tövür mü deyək? Və burda bir kartdan var. Baxın, səbir et deyir. Səbir et gözlə nə, kərsən onu da biçərsən, səbir et. Baxın, dəyərlilər xərçənglər, əgər yanınızda birisi varsa və bu adam artıq sizi çox sıxıb Çox sıxıb şirənizi çıxartmaqdan betər edib ə, axşını buraxmanızı məsləhət görürəm. Üzənin üzəninə getməyəcəksiniz. Çünki o insanın da bəlli travmaları var, hiss edirəm, bəlli yaraları, travmaları, indi də bilmədik keçmişi və ə, danışdığı yalanları Eə, bilmirəm, amma çox qarışıq bir insan kimi görürəm. Xaçəngə isə iki saftır, ondan başqa kimsə düşünə bilmir. Məsləhətdir, əgər bu insana istəyirsənsə, həqiqətən istəyirsinizsə, səbir edəcəksən, səbir edəcəksiniz və səbrin nəticəsində bir qovuşma yaşama ehtimalınız çox-çox böyükdür. Yox, həqiqətən bu insanı istəmirsinizsə, bir düşünün, hər şey sizə bağlıdır. Burada belə bir enerjiyi hiss etdim. Həqiqətən bu insanı istəmirsinizsə, ki, qərarsızsınızsa, belə bir qərarсыз lığınız varsa baxın əzizə karta nə deyir qərarsızsınız deyirsiniz mənim ziddimdir. Nə etsəm də sonduqda bir yerdə olsam da bir bilirsiz bir yerdə güvəniniz sarsılıb bu insana sizə elə gəlir ki, hər də səsi buraxacaq. Onda hər şey yaxşını buraxırsız, zamana buraxırsınız. Eə, çünki gözəl bir şeylər yaşayacağınızı görürəm. Gerçək olan həyatınıza gələcək. Bunu görürəm. Tələsməyəcəksiniz nə kimsə qırmağa, nə də tez bazar bişinlən yaşamğa. Sadəcə zamana buraxacaqsan, susi yardımçı olacaq. Və növbəti kartımız, növbəti kartımız Xəçəy bürcündən olanlar bu ay niyyətlərinə çatacaqlar mı? Vau, vau. Nəhayət mücadilə öz sonucunu verəcək. Karierada bir yüksəlmə enerjisi hiss edirəm. Bunu hiss edirəm. Xüsusilə də o sizə əngəl olan əngəl nədir? O bu xof, o həkimiyyət o əngəl ondan canınızı qutardıqdan sonra tək başınıza bir şeylər yaradırsınız, tək başınıza bir şeylər edirsiniz və uzun müddət üzərində çalışdığınız bir layihə, bir şey, bilmirəm, söhbət nədən gedir, əmək sərf etdiyiniz bir şey bəhrəsini verə bilər. Baxın, mücadilə, savaşınız, səbriniz öz sonucunu verir. Üməl bolluq bəraket dövrömüdür Qəsəm Xaçənlər üçün. Baxaq, problemlər və səllin tapacaq mı Xaçənlər? sahicilik sahicilik burda anladım ki xaçək bürcündən olan insanların tək problemi kasımda özünü aldatmaq olacaq. Bilmirəm nəyə bağlıdır söhbət amma özünüzü aldatmayın. Gerçək olan qarşınıza çıxacaq. Dilərsəniz işlə ilə bağlı, dilərsəniz sevgililə bağlı keçək görün ə, gerçəyi görün. İçinizdə olduğunuz vəziyyətdən aslı olaraq gerçək, qəbul edin, qəbul edin, görün, özünüzü aldatmayın. Çünki ə, bu gedişat sizi uçurma apara bilər. Biraz sahiçə olun, gerçəkçi olun, həqiqəti görün, acıd olsa qəbul edin, çünki ardında bir mükafat var əzizlərim. Gerçəkdən deyirəm amma bunu təsəlli vermək üçün yox və e, və kart nə üçün çəkdik? Probleminizi həll edə biləcəkmi? Sahici olsanız. Yəni real oynasanız, hər şey olduğu kimi qəbul etsəniz, yalanları e, belə üzr istəyirəm, amma lore formada deyəcəm. Malalamasanız üstündən eşitdiyiniz, sizə oynanılan oyunları üstündən biləcək keçməsəniz. E, hər şey açıq-açığına desəniz, oynasanız, həqiqəti tələb etsəniz, bəli siz problemi yenəcəksiniz. İndi baxaq son 2 kart bu ay xaçanq nəyi etməməlidir? Xaçanq bu ay nəyi etməməlidir? Və yaxud nəyi etməlidir? Nəyi etməməlidir və nəyi etməlidir? Demək, xaçanq bürcündən olan nəyi etməməlidir? Əlinə keçəcək bir şans Baxın, bir şans, çox dəyərli bir şans. Həyatınızı xilas edəcək, sizi düşəcəyiniz vəziyyətdən çıxara biləcək belə şans, belə sanki uçurma yuvarlanırsan, biri isə əl uzadır kimi bir şeydir bu. Nədirsə? Bu şansı buraxmamaq, bu şansı qorumaq, bax beləcə əlində tutmaq. Tamamma? Onu buraxmamaq, etməməzlik etmək, bu şansı qaçırmamaq, gözünüzü iri açmaq. Etməyiniz gərəkən nədir? Hər şey edin. Baxın, sonuna qədər savaşın. Hər şey edin amma təmbel olmayın və beləcə bax bu kartdakı adam kimi əlinizin əlin üzünüzə nə qoyun oturun. Bilin ki, siz hər şey etdikdən sonra kainat onun qarşılığını baxın. Bu kartdakı kimi verəcək mücadilə edəcəysə, hər şey edəcəksən, savaşacaqsan, bütün əməyini, enerjini ortaya qoyacaqsan, əzmin olacaq, məqsədin olacaq, amma sonucunu alacaqsan, xəç. Sən çox sevirəm, özünə yaxşı bax, hələlik gələn görsələrə də abunə olub like etməyi unutmayın. Hələlik.